Daxilişlər Nazirliyinin baş narkotiklərlə mübarizə dairəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti uğurlu əməliyyat tədbiri nəticəsində qaçaqmalçılıq yolu ilə külli miqdarda yüksək təsir edici xassəyə malik narkotik vasitə və psixotrop maddələrin ölkə ərazisinə gətirilməsinin qarşısı alınıb. Daxilişlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, baş idarəyə İrandan Azərbaycana narkotik vasitələrin keçirildiyi və narkotiklərin Aruzman adlı şəxs tərəfindən götürülərək realizə olunması məqsədilə respublikanın müxtəlif bölgələrinə aparılacağı barədə əməliyyat məlumatı daxil olub. Polis əməkdaşları tərəfindən dərhal həmin şəxsin tutulması istiqamətində zəruri əməliyyat tədbirləri həyata keçirilib. Polis əməkdaşları tərəfindən xüsusi peşəkarlıqla həyata keçirilən təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Arzuman Qocayev Bərdə Ağcabədi yolunda hərəkətdə olarkən idarə etdiyi BMW markalı avtomobillə birgə saxlanılıb. Nəqliyyat vasitəsinin yük yerinə baxış zamanı 43 kilogramdan artıq heroin, 500 gram tiryək, 1 kilogram 600 gram marixuana və 2 kilogramdan artıq metamfetamin aşkar olunaraq götürülüb. Qeyd edək ki, narkotik vasitə və psixotrop maddələrin ümumi dəyəri Qarabazarda 1 milyon 200 min ABŞ dollarıdır. Bu Bəhrəmtəpə ərazisində narkotik olan vasitə olan küllü miqdarda narkotik götürdüm oradan. Yolda gətirəndə baş narkotik mübarizə idarəsinin itkiləri Bərdə ərazisində mənə saxladılar. Maşın bagajından narkotik vasitə çıxdı. 47 kilo. Geran idi. Qeyd edək ki, Arzuman Qocayev bir neçə dəfə narkotik vasitələrin Azərbaycana gətirilməsində iştirak edib. Sonuncu dəfə isə Arzuman Qocayev şəxsi avtomobili ilə külli miqdarda narkotik vasitələri əldə edən zaman saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir.